Növbəti bölümlərdə biz valent elektron cütlərinin itələnməsi nəzəriyyəsi üçün qısaltma olan VECI istifadə eləyərək molekulların və ionların formasını təxmin edəcəyik. Və həqiqətən bütün bunlar o deməkdir ki, mənfi yüklənmiş olanlar bir-birini itəliyəcək. Yəni yüklər bir-birini itəliyir. Bu səbəbdən mərkəzi atomun ətrafındakı elektronlar da bir-birini itəliyərək Molekulun və ya ionun müəyyən forma almasına səbəb olur. Deməli, molekulun və ya ionun formasını təxmin etmək üçün ilk addım valent elektronlarını göstərən nöqtəvi strukturları çəkməkdir. Gəlin berilium xlor 2 üçün nöqtəvi struktur çəkək. İlk öncə dövr cədvəlində beriliumu tapmalısınız. Qrup 2-yə aid olduğu üçün 2 valent elektronu olacaq. Xlor qrup 7-də yerləşir və ondan 2 ədəd var. 7 vurulsun 2 14-ə bərabərdir. Və beləliklə nöqtəvi struktur üçün hesaba alacağınız valent elektronlar 14 + 2, yəni 16 edir. Mərkəzə daha az elektron mənfi atomu qoyursunuz. Yəni berilium mərkəzdə olacaq. Onun ətrafında 2 xlorun olduğunu bilirik. Buna görə də berilyumun bu 2 xlorla rabitəsini göstəririk. Və biz sadəcə 4 valent elektronu nümayiş eləyirik. Burda 2 valent elektronu var. Ümumi 4-ün ikisi də burdadır. Beləliklə 16-sının əvəzinə sadəcə 4-ünü göstəririk. İndi biz hesaba aldığımız üçün 12 valent elektronu qalır. 16 - 4 = 12-yə bərabərdir. Artıq qalan elektronlarımızı kənar atomlarımız olan Xlorun üzərinə əlavə edirik və xlor oktet qaydasına əməl eləyəcək. Hər xlor 2 valent elektronuna malik olduğuna görə onlara daha 6-sı lazımdır. Bunun üçün də davam edirik və hər xloru daha 6 valent elektronu ilə təmin edirik. Və mən artıq burada daha 12 elektronu göstərdiyimə görə artıq bizdə 0 valent elektronu qalır. Perilə bütün elektronlarımız artıq bu nöqtəvi strukturun içindədir. Bəziləriniz düşünə bilər ki, yaxşı, niyə davam edirsiniz? Niyə xlorla olan tək elektron cütlərinin beriliuma elektron aktivi vermək və onunla bölüşmək üçün necə hərəkət elədiyini göstərmirsiniz və bunu formal yüklərə görə eləyə bilmirsiniz? Gəlin davam eləyək və mərkəzi berilium atomuna formal yük əlavə eləyək. Belə ki, yadda saxlayın, Hər kovalent rabitə 2 elektrondan təşkil olunmuşdur. Davam elib əlavə edirəm və formal yükü tapmaq istəyirəm. İlk öncə sərbəz atomda olan valent elektronlarının sayı barədə düşünərəm və bu 2 4 4 beryllium olardı. Deməli, sərbəz atomda 2 elektron olur. Və burdakı kovalent rabitəyə baxaraq, rabitədəki atom haqqında düşünsək, Mən bu elektronlardan birini xlora, digərini isə berilyuma verirəm. Burdakı rabitə üçün də eyni şey edirəm və onun 2 valent elektronu ilə əhatə olduğunu görə bilərsiniz. 2 - 2 olduqda formal yük 0 olur və bu nöqtəvi struktur üçün niyə burada dayanacağımız barədə düşünməyin bir yoludur. Hətta o 2-ci dövrdə olsa da onun yalnız 2 valent elektronu var və onun oktet qaydasına riayət etməməsi vacib deyil. Onda sadəcə elektron sayı 8-dən az olmalıdır. Və yenidən formal yüklər sizə nöqtəvi struktur üçün nəyə görə burada dayana biləcəyinizi izah edir. Gəlin davam edib bu molekulu yenidən çəkək ki, daha yaxşı görəsiz. Və biz davam edib növbətə addıma keçəcəyik. Belə ki, gəlin tək elektron cütlərini bura, xlorun ətrafına çəkək. Beləliklə, nöqtəvi strukturumuz var. Növbəti, mərkəzi atomun ətrafında olan elektron buludlarının sayını hesablayacağıq. Və mən elektron buludu terminindən istifadə etmək istəyirəm. Fərqli dərsliklərdə bunun bir çox fərqli terminini görəcəksiz. Burada siz yük buludlarını, elektron qruplarını və elektron oblastlarını görəcəksiz. Baxdığınız dərsliklərdən asılı olaraq onların tərifi də nisbətən fərqli olacaq. Həqiqətən də elektron bulud termini bu elektron buludlarını tutan rabitələrdəki valent elektronlar və tək elektron cütləri fikrini təyin etməyə kömək edir. Və bu hissələri elektron sıxlığı sahələri kimi düşünə bilərsiz. Və elektronlar bir-birini dəf edir. Çünki bu elektron sıxlığı sahələri, bu buludlar bir-birlərindən olduqca uzaq olmaqə çalışırlar. Onda gəlin molekulumuzu analiz edək. Mərkəzi atomu əhatə eləyin. Burada mərkəzi atomumuzu əhatə edən rabitə elektronları görürük. Bunları elektron buludları kimi təsəvvür eləyə bilərsiniz. Və sonra burada başqa elektron buludunu görürük. Beləliklə bu molekul üçün 2 elektron buludu var və bu elektron buludları əks istiqamətə yönələrsə bir-birindən ən uzaqda olurlar. Beləliklə Mərkəzi atomun ətrafındakı elektron buludlarının həndəsi quruluşu və ya forması əks istiqamətə işarə etsələr, bura xətti forma verəcəklər. Yəni bu molekul həqiqətən xəttlidir. Çünki narahatlığı əsas verən tək cütlər yoxdur. Beləliklə biz davam edərək molekulun quruluşunu xətti olaraq proqnozlaşdırırıq. Və əgər bu xəttdirsə, deyə bilərik ki, rabitə bucağı, yəni xlor Berilium və digər xlor arasında olan bucaq 180 dərəcədir. Yəni sadəcə düz xətt. Yaxşı, beləliklə VSEPR-dən istifadə edərək formanı belə müəyyən eləyirlər. Gəlin başqa nümunəyə baxaq. CO2, yəni karbon dioksid. Belə ki, karbon dioksid üçün növbəti strukturu çəkərək başlayırıq. Karbonun 4 valent elektronu var. Oksigendə isə 6-dır. Və bizdə onların ikisi var. Beləliklə 6 vuruşun 2 bizə 12 verir. 12 üstə 4 bizə nöqtəvi struktur üçün 6 valent elektronu verir. Elektron mənfili az olan atom mərkəzə gedir. Karbon isə 2 oksigenlə birləşir. 2 oksigenlə bu şəkildə. Biz sadəcə 4 valent elektronu göstərəcəyik. Elədimi? İkisi burada və ikisi burada. Yəni 4 Belə ki, 16 - 4 bizə 12 valent elektronu verir. Bu elektronlar əgər oktet qaydasını izləsək, terminal atomlar olan oksigenlərə gedəcəklər. Hər oksigen 2 elektronla əhatə olunur. Buna görə də hər oksigenə daha 6 valent elektron lazımdır. Davam edib oksigenə daha 6 valent elektron əlavə eləyəcəyik. İndi siz düşünürsüz ki, ə, hər şey tamamdı. Lakin deyil. Çünki karbon da oktet qaydasını izləyir. Bu nöqtəvi strukturda karbonun formal yükü 0 deyil. Buna görə də bütün valent elektronlarımızı təmsil eləsək də karbona 1 oktet verməliyik. Karbona 0 formal yük verməliyik. Və bu elektronları karbon və oksigen arasında bölüşmək üçün bu tək elektron cütünü buraya köçürə bilərik və eynisini digər cütü ilə eləyirik. Və indi biz karbonun oksigena 2 qat rabitə ilə birləşdiyini görə bilərik. İndi nöqtəvi strukturumuz buna vənzəyəcək. Və hər bir oksigendə 3 tək elektron cütəvəzinə indi hər oksigenin yalnız 2 tək elektron cütü var. Beləliklə nöqtəvi struktur budur. İndi gəlin geriyə bura qayıdaq. Və bu molekulun quruluşunu proqnozlaşdırmaq üçün addımlara baxaq. Addım 1 bitdi. Valent elektronlarını göstərmək üçün nöqtəvi strukturu çək. Növbəti, mərkəzi atomu əhatə edən elektron buludlarının sayını hesablayacağıq. Belə ki, biz bura qayıdıb mərkəzi atomu tapırıq. O burada karbondur. Və biz bunu əhatə edən elektron sıxlığı sahələri haqqında düşünürük. Bu ikiqat rabitəni elektron sıxlığı sahəsi hesab eləyə bilərik. Çünki orada nə qədər elektron olduğu ilə maraqlanmırıq. Biz sadəcə buranın elektron sıxlığı sahəsi olduğu faktı ilə maraqlanırıq. Bu bir elektron bulududur və sonra burada başqa bir elektron buludu var. Yəni burada 2 elektron sıxlığı sahəsi var. Burada bir-birini dəf edəcək 2 elektron buludu var. Belə ki, 3-cü addıma baxsaq, mərkəzi atomun ətrafındakı elektron buludlarının həndəsi quruluşunu müəyyənləşdirir. Yaxşı Bu elektron buludları bir-birinə əks olacaq. Onlar əks istiqamətləri işarə edəcəklər. Beləliklə, onlar bu molekulyu xəttli quruluş almağa məcbur edəcəklər. Deməli, bu karbon dioksid molekulu da xəttli quruluşlu olub 180 dərəcəli rabitə bucağına malikdir. Beləliklə, biz daha qeyd edə bilərik ki, mərkəzi atomunda tək elektron cütü yoxdur. Buna görə də narahat olmağa əsas yoxdur. Və davam eləyib həndəsi quruluşu xəttlə olaraq proqnozlaşdıra bilərik. Yəni ona belə yanaşmaq lazımdır. Nöqtə strukturu çəkək. Elektron buludları və molekul forması haqqında düşünün. Növbəti videoda biz üç elektron buluduna necə yanaşmaq lazım olduğuna baxacağıq.